Selam herkese. Bugün ben sizlere 5. sınıf riyaziyat dersliğinden sayfa 175 ve 176'dan çokluklar, daha sonra ise 6 ve beraber çokluklar hakkında malumat vereceğim. İlk önce çokluğun ne olduğunu öğrenerek, ümumiyette çokluğa müxtəlif tərəflər verilir. Yani en sadə formatı belə bir tərif vermek olar ki, müxtəlif təbiətli obyektlər toplusu veya küldüsü çokluk adlanır. Ətrafımızı gördüyümüz ve bildiğimiz bütün obyektler toplusunu, cəm olunan obyektleri biz çoxluq adlandırabiliriz. Yani onlara bir çoxluq kimi bakabiliriz. Mesela deyirik ki, meşedeki ağaclar çoxluğu, göydeki ulduzlar çoxluğu, natural dedeler çoxluğu vs. Şekilde bize hendesi figurlar təsvir olunmuştur. Yani hendesi figurlar çoxluğu verilmiştir. Ve her bir figur verilmiş çoxluğun bir elementidir. Çoxluqlar onları təşkil edən elementlere göre tanınır. Yani yeni misal getirebiliriz ki, bunlara samit hərflər çoxluğu, cüt ədədlər çoxluğu vs. Çoxluqlar Latin əlifbasının böyük hərfləri ilə işarə olunur ve çoxluq simvolu daxil yazılır. Belə bir mötərizə çoxluq simvolu deməkdir. Çoxluğun elementleri ise Latin əlifbasının kiçik hərfləri ilə işarə olunur. Daha sonra çoxluğa daxil olan ve daxil olmayan elementler vardır ki, onlar da xüsusi simvollar vasitəsilə göstərilir. Hansı simvollardır? Tutaq ki, biz hər hansı bir çoxluq götürək, olsun bu bir rəqəmi tək edər çoxluğu, həmin çoxluğu A çoxluğu adlandıraq. 1, 3, 5, 7 və 9. Göründüyü kimi belə bir çoxluq verilmişdir. Ve 3 ədədin verilmiş çoxluğa daxil olmasını 3 daxildir A. Daxil olmayan bir elementi ise biz necə göstərə bilərik? Ki, A burada yoxdur. Deməli, özür istəyirəm. 6 burada yoxdur. Deməli, 6 daxil deyil. A yazar bitirik. Birinci simvol daxildir simvolu. Biraz böyük yazar bunu. Birinci simvol daxildir simvolu, ikinci simvol ise daxil deyildir simvoldur. Daha sonra heç bir elementi olmayan çoxluqlar boş çoxluq deyilir. Daha sonra çoxluğun elementlerini de biz, elementlerin sayını biz xüsusi bir düstur kimi simvol vasitəsi göstərə bilərik ki, bu N A deməkdir. N A olur bizdə neçədən elementi olur burada? Deməli burada bizdə sayaq. 1, 2, 3, 4, 5. Deməli, verilmiş çoxluq 5 elementdən ibarətdir. Çoxluğun elementlərinin sayını göstərən zaman biz bu cür yazılışdan istifadə edirik. Sonra isə çoxluqlar özləri sonlu və ya sonsuz olur. Yəni, çoxluğun elementlərini sayıb qurtarmaq mümkündürsə, görürük ki, sayıb qurtara bilirik. 1, 3, 5, 7, 9. Deməli, 5 dənə element var. Sayıb qurtardıq. Bu çoxluq sonlu çoxluqdur. Əgər sayıb qurtara bilmiriksə, deməli bu çoxluq sonsuz çoxluqdur. Sonsuz çoxluqda misal ola bilər, ən sadə misal deyə bilər ki, natural ədədlər çoxluqdur. Natural ədədlər çoxluğu 1, 2, 3, 4 belə sonsuz olaraq davam edilir. Amma sonlu ədədlər çoxluğuna deyə bilər ki, bir rəqəmi tək ədədlər çoxluğu və yaxud da deyə bilər sait saitlər çoxluğu. A E, E, I, I, U, Ü, O ve Ö. Neçədən element oldu? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Deməli, 9 elementdən ibarət çoxluq sonlu çoxluqdur. Demişdik ki, heç bir elementi olmayan çoxluq isə boş çoxluq adlanır. Boş çoxluq isə bu cür simvol ilə işarə olunur. Məsələn, buna biz misal göstərə bilərik ki, ayda yaşayan adamlar çoxluğu və yaxud da ki, meşədəki balıqlar çoxluğu. Bilir ki, insanlar ayda yaşamır, yalnız yer kürəsində yaşayır və balıqlar da yalnız dənizdə yaşayan canlılardır. Yəni, meşədə yaşamaları mümkün deyil. Ona göre de həmin çoxluqları boş çoxluq simvolu ilə işarə olunur və heç bir elementi olmadığından başka bir misal da getirə bilərik ki, məsələn,
15'ten 20'ye kadar ədədlər arasında 7'ye tam bölünən ədədlər çoxluğu. Bu da boş çoxluqdur. Yəni belə bir elementi yoxdur həmin çoxluğun. Çünki 15'ten sonra olan ədədlərin hasılatı 16'dır, 17'dir, 18, 19, yəni 20'ye kadar olanlar. Bunlar isə 7'ye tam bölünmür. Deməli belə bir çoxluq yoxdur. Elementari olmayan bir çoxluğa da biz boş çoxluq demişdik. Çoxluq haqqında bu qədər məlumat verdik. İndi isə çoxluq haqda çoxluqlara uyğun misal nümunələri işləyək, tapşırıqlara baxaq. Daha sonra isə növbəti səhifədən alt çoxluqlar və bərabər çoxluqlar haqqında məlumat verəcəm. Deməli, bir nömrəli tapşırıqdan başlayıram. Səhifə 175. Burada tələb olunur ki, bir, üç bəndin var. Birinci bəndə tələb olunur ki, təkliklər mərtəbəsindəki rəqəmi 5 olan iki rəqəmli ədədlər çoxluğunu yazın. Bilirik ki, iki rəqəmli ədədlər iki mərtəbədən ibarətdir. Təkliklər və onluqlar mərtəbəsindən. Bizdə isə təkliklər mərtəbəsində 5 olan iki rəqəmli ədədlər çoxluğu lazımdır. Həmin çoxluğu biz adlandıraq A ilə. Birinci iki rəqəmli ədədimiz hansıdır? İki rəqəmli ədədlər bilir ki, 10'dan başlayır. Ta 99'a qədər. Ama onun təkliklər mərtəbəsində 5 olmadığı üçün biz onu götürə bilmərik. Deməli, 15 götürməliyik. 15. Daha sonra 25. Daha sonra 35. Yəni görürük ki, təkliklər mərtəbəsində 5'dir və həm də iki rəqəmlidir. Və bu belə hər bir elementin üzərinə 10-10 əlavə etməklə, 10 vahid gəlməklə, ta ki 95'e qədər, yəni sonuncu elementimiz 95 olur. 95'e qədər davam etdirə bilərik. Bu çoxluğu yazdıq. İkinci bəndə baxaq. Azərbaycan ərazisindən keçən çay adından ibarət 5 elementli çoxluq yazın. Məsələn, bunu biz Ç hərfi ilə işarə edək, bu çoxluğu çay adına uyğun. Birinci qeydiyyatki Kür çayı, sonra Araz çayı, daha sonra Viləş çayı. Bunlar ayrı-ayrı bölgələrimizdə olan çaylardır. Viləş çayı, sonra Vəlvələ çayı, Vəlvələ çayı. 3, 4, bir də ki, olsun, Qusar çay. Deməli, 5 elementli bir çoxluq oldu. Bunu da yazdıq. Sonra, 3-cü bəndə nə deyilir? Elementlərin bir neçəsi kvadrat, romb, dairə kimi yazılmış çoxluğu necə adlandırardınız? Bu çoxluğa daxil ola bilən daha iki fiqurun adını əlavə edin. Tutaq ki, elementləri kvadratdır. Məsələn, kvadratdır. Daha sonra nə demişdi bizə? Rombdur. Dairədir. Ümumiyyətlə görürük ki, müxtəlif həndəsi fiqurlardır. Deməli, biz bu çoxluğu həndəsi fiqurlar çoxluğu adlandıra bilərik və daha başqa bir iki element əlavə etmək lazımdırsa, məsələn, olmayan hasılı üç bucaq əlavə edə bilərik. Üç bucaq. Daha sonra yenə də bir trapesi də əlavə edə bilərik. Yəni, bu dairə idi bizdə. Rənglilikdə. Bir iki dairə rəngli olur. Üçüncü bəndi də yazdıq. Sonra isə ikinci tapşırığa baxaq. Deməli, ikinci tapşırığın şərtində nə deyilir? Verilən elementin çoxluğa aid olub olmadığını müvafiq işarələrin köməyi ilə yazın. Aha. Yəni, daxildir və yaxud da daxil deyildir. Həmin simvolların köməyi ilə yazmalıyıq. Birinci, göbələk M hərfi ilə işarə edilmiş meyvələr çoxluğuna. Göbələk.
ümumiyyətlə göbələk özü meyvədirmi? Xeyr, göbələk yabanı bitkidir. Deməli, en çoxluğuna daxil deyil. Ortadan xətt olanda daxil deyil simvoldur bu. Sonra ördək. Ördək Y hərfi ilə işarə edilmiş ev quşları çoxluğuna. Bəli, ev quşlarını biz bilir ki, toyuq, ördək, qaz ev quşlarına aiddir. Deməli, ördəki biz qeyd edə bilərik. Yəni, daxil olduğunu söyləyə bilərik. Ördək daxildir Y çoxluğuna. Sonra 28 ədədi S hərfi ilə işarə edilmiş 2 rəqəmli cüt ədədlər çoxluğuna daxildirmi? Bəli. Görək ki, 2 rəqəmli ədədi, həm də ki, cüt ədədi. Cüt ədədə biz nəyə demişdik? Son rəqəmi 2, 4, 6, 8 də bitən və yaxud da 2-yə qalıqsız bölünən ədədir. Deməli, daxildir. Sonra 328 ədədi D hərfi ilə işarə edilmiş 9-a bölünən ədədlər çoxluğuna deyilir. 9-a bölünməsi üçün rəqəmləri cəmi 9-a bölünməlidir. Deməli, rəqəmləri cəmi 9-a bölünürmü? 3, 1, 2, 2, 5, 1, 8, 13. Deməli, 9-a bölünmür. 328 daxil deyil, deyə çoxluğu. Bunu biz yazdıq. Sonra, 3-cü tapşırıqa baxaq. Deyilir ki, aşağıda verilənlərdən hansına boş çoxluq demək olar. Boş çoxluqlara aid daha 2 nümunə göstərin. Birinci variantda bizə deyir ki, 5A sinifində oxuyan 3 yaşlı uşaqlar. Bəli, 5A sinifində oxuyan 3 yaşlı, yəni uşaq 5-ci sinifdə oxuya bilməz. Oxusa, baxca da oxuya bilər. Daha sonra 4 ayaqlı toyuqlar 2-ci bəndə deyilib. 2-ci bəndə deyilib. Bəndəri qeyd edək, biz də verəcək. 5A-da oxuyan 3 yaşlı uşaqlar. Deməli, qabağından boş çoxluq simvolu yazaq. Sonra ikinci 4 ayaqlı toyuqlar. 4 ayaqlı toyuqlar. Bilirik ki, toyuqların 4 ayağı yoxdur, onların 2 ayağı var. Deməli, bu çoxluq da boş çoxluqdur. Sonra, üçüncü, S hərfi ilə başlayan qız adarı. S hərfi ilə başlayan qız adarı biz, bu özü sonlu çoxluqdur, yəni boş çoxluq deyil. Məsələn, S hərfi deyəndə, yəni C hərfi ilə bizim. C hərfi Cəmilə. Sonra, deyə bilər ki, Ceyran və s. Yəni, bu boş çoxluq deyil. Daha sonra, 4-cü bəndə nə deyilir? 15-dən böyük, 20-dən kiçik olan 13-ə qalıqsız bölünən ədədlər. Deməli, 15-dən böyük olanlar hansılardır? 16-dır, 17-dir, çoxluq simvolu içərisində yazaq, 18-dir, 19-dur, həm də 20-dən kiçik olmalıdır. Bu ədədlər içərisində, yəni çoxluğun verilmiş elementlərdən 13-ə qalıqsız bölünənlər var mı? Xeyr, 13-ə qalıqsız bölünən ədədlər hansılardır? 26-dır, 39-dur və s. belə davam etdidir. Görünür ki, bunda belə bir ədədlər yoxdur. Deməli, bu da boş çoxluqdur. Sonra isə daha iki misal nümunəsini göstərin deyilir. Bunu biz deyə bilərik ki, bayaqları demişdik ki, məsələn, deyə bilərik ki, elə ayda yaşayan adamlar çoxluğu və yaxud da deyə bilər ki, avtovağzalda olan təyyarələr çoxluğu. Yəni, təbii ki, belə bir şey də mümkün deyil. Çünki avtovağzalda ancaq avtobuslar, minik avtomobillər olur. Təyyarələr isə ancaq aeroportlarda olur. İki nümunə də göstərdik. Sonra 4-cü tapşırıqda baxaq. Burada nə deyilir? 4-cü tapşırıq artıq alt çoxluqlar mövzusuna aiddir. Deməli, əvvəlcə alt çoxluqları izah edək. Deməli, digər mövzumuz alt çoxluqlar və bərabər çoxluqlardır.
Evvelce az çok zıtlıklar hakkında malumat vereyim. Tutar ki bize iki tane çokluk verilmiştir. Bir B çokluğu olsun, diğeri ise A çokluğu. Eğer B çokluğunun her bir elementi hem de A çokluğunun her bir elementi ise, yani A çokluğuna dahil ise, onu B çokluğuna A çokluğunun alt çokluğu dedi. Mesela bizde şekilde B düz bucaklar çokluğu, A dört bucaklar çokluğunun alt çokluğudur. Ve B çokluğunun A çokluğunun alt çokluk olmasını alt çokluk işaretinin kömeğiyle gösterilir. Mesela bu formada. Bu simvol alt çokluk simvoludur. Sonra ise alt çoklukları hakkında danışanda yine diyebiliriz ki biz her bir çokluk özünün alt çokluğudur ve boş çokluk istenen çokluğun alt çokluğudur. Bunları şimdi size misal üzerinde göstermeyi isteyeceğim. Tabi bize bir A çokluğu verilmiştir. 1, 2, 3. 3 elementli. Evvelce verilmiş çokluğun bir elementli alt çokluklarını yazarak. 1, 2, 3. Sonra 2 elementli alt çokluklarını yazarak 1 ve 2, 1 ve 3 ve 2 ve 3. Sonra 1, 2, 3 ve boş çokluk verilmiş çokluğun alt çokluklarıdır. Bir elementi çoklukları bir elementi. Bir element. İki elementli çokluğun özü ve boş çokluk verilmiş çokluğun alt çokluklarıdır. Bunları da size izah ettim. Sonra ise diyebiliriz ki biz çokluğun bunu sim olarak size gösterebiliriz. Yani her bir çokluk özünün alt çokluğudur. A çokluğu bu. A'nın alt çokluğudur. Hem de demiştik ki boş çokluk hemen verilmiş istenen çokluğun alt çokluğudur. Boş çokluk A'nın alt çokluğudur. Simvolları vasıtasıyla da gösterdik. Bes beraber çokluklar neydi? Eğer A çokluğunun bütün elementleri B çokluğuna dahil ise ve aynı zamanda B çokluğunun bütün elementleri A çokluğuna dahil olarsa onda bu çokluklar beraber çokluklar adını. Yani A, B'nin A çokluğu ve B, A'nın A çokluğu olarsa demeli A, B'ye beraber var. Tutak ki bize iki çokluk verilmiştir. Olsun A çokluğumuz 1, 2, 3. B çokluğumuz ise olsun 3, 1, 2. Göründüğü gibi bu çokluğun elementleri yalnız düzülüşlerine göre farklıdır. Yani elementleri aynıdır. Demeli A ve B çoklukları beraber çokluklardır. Bu formada da biz izah ettik. Şimdi ise test yapışırlarına bakalım. Deməli, sayfa 176'dan 4 nömrəli tapşırığa baxırıq. Deyilir ki, hansı çoxluq digər çoxluğun alt çoxluğudur? Birinci bəndə bizə verilib M cütədədər çoxluğu, cütədədər. L isə 4-ə qalıqsız bölünən ədədlər çoxluğu, qalıqsız bölünən ədədlər çoxluğu. Deməli, bilirik ki, cüt ədədləri hansılardır? 2-yə qalıqsız bölünən M ilə işarə olunur. 4-ə qalıqsız bölünən ədədləri isə L ilə. Yazsaq, M hansıdır? 2-dən başlayır. 2, 4,
6, 8, 10, 12 ve böyle devam ettirmiyorlar bunu. Ama il nedir? 4'e kalsın bölünen. 4, 8, 12, 12, 16 vesaire böyle devam ettirmiyorlar. Şimdi bakalım. Demiştik ki hansı çokluk diğer çokluğun alt çokluğudur. Yani il çokluğun bütün elementleri hem de m çokluğun bütün elementleri. Demek il çokluğu m çokluğunun alt çokluğudur. Niye göre m çokluğu ilin alt çokluğu olmadı? Çünkü burada iki elementi var. İki elementi il çokluğuna dahil olmadığından demeli biz m çokluğunu il çokluğun alt çokluğu belirleyebilmedik. Ama il çokluğun bütün elementleri hem de m çokluğun elementleri olduğu için demeli il çokluğu m çokluğunun alt çokluğudur. Daha sonra ikinci bende bakalım. S sınıftaki kızlar çokluğu. S kızlar çokluğu. Kızlar çokluğudur sınıftaki. R ise R. Şagirdler çokluğudur sınıftaki. Şagirdler çokluğu. Bilir ki sınıfta şagirdler iki gruba bölünüyor. Sınıftaki kız şagirdler ve sınıftaki oğlan şagirdler. Demeli sınıftaki kız şagirdler hem de o ümumiyyətlə sınıfın şagirdleri daxil, yani şagirdlerine daxildir. Onda S erin alt çoxluğudur. Çünkü er çoxluğu hem kız şagirdlerden ibarətdir, hem de oğlan şagirdlerden. Ona göre de S erin alt çoxluğudur. Üçüncü bende bakırıq. Y ev quşları çoxluğu. Y ev kuş çokluğu kuşlar çokluğu. P ise toyuklar çokluğu. Ev kuşlarına aittir diyebiliriz ki biz toyuk, ördek, gaz vesaire gösterebiliriz. Ama toyuklar ise demeli toyuklar yani P çokluğunun her çokluğun elementi hem de ki Y çokluğunun elementleridir. Demeli P çokluğu Y çokluğunun alt çokluğudur. P Y'nin alt çokluğudur. Yani alt çokluk diyende biri biz ümumi bir çokluk başa düşürüyük. Ümumi bir çokluk. Yani büyük çokluk. Alt çokluk ise onun esasında yaranan bir çokluktur. Yani ondan yaranan bir çokluk kimi başa düşmüyorlar. Sonra ise növbəti 5 nömrəli tapşırığa baxaq. Burada nə deyilir? Deməli bizə bir çoxluq verilmişdir. A çoxluğu 11, 22, 33, 44, 55, 66, 77, 88 ve 99 verilmiş elementlerden ibaret bir A çokluğu verilmişti. Birinci bende soruşulur ki A çokluğuna çokluğunu nece adlandırmak olar? A çokluğunu nece adlandırmak olar? Demek A çokluğunu evvelce biz adlandırabiliriz. 11'e bölünen iki rəqəmli ədədlər çokluğu. 11'e bölünen iki rəqəmli. Çünkü 11 de 11'e bölünür. 22, 33, 44 hamısı 11'e bölünür. Hem de ki bu elementler iki rəqəmli ədədlərdir. Deməli 11'e bölünen iki rəqəmli ədədlər çoxluğu. İki rəqəmli ədədlər çoxluğu. İkinci bəndə nə deyilir? A çoxluğu hansı çoxlukların A çoxluğudur? İşarələri yazın. Deməli, bənd göstərir. Bizə 3 bənd göstərir. A bəndi nə deyilir? B 11-ə bölünəndə də çoxluğunun.
Məsələn, B ilə 11-i bölmədə çox işarə edək. Olsun 11, 22, 33. Nəhayət, məsələn, yazarı ki, 99, sonra 121 ola bilər. Sonra ola bilər ki, 121 plus 11 nə qədər olur? 132 də ola bilər. Və s. Yəni, belə davam etdirmək olar. Deməli, bu nədir? 11-i bölünən ədədlər çoxluğu. Ola bilər 2 rəqəmli ədədlər olsun, ola bilər 3 rəqəmli ədədlər olsun. Yəni, ümumi formada deyil. Amma A çoxluğu 11-ə bölünən 2 rəqəmli ədədlər çoxluğudur. Deməli, A çoxluğunun hər bir elementi həm də B çoxluğunun hər bir elementidir. Deməli, A çoxluğu B çoxluğunun alt çoxluğudur. Sonra B variantına baxaq. Deməli, B bəndə S 2 rəqəmli ədədlər çoxluğunun. S ilə 2 rəqəmli ədədlər çoxluğu. 2 rəqəmli ədədlər bilir ki, 10-dan başlayır. 10, 11, 12, ta ki 99-a qədər. Baxaq görək, A çoxluğunun hər bir elementi, həm də S çoxluğunun hər bir elementidir mi? Bəli. Amma S çoxluğunun hər bir elementi A çoxluğunun hər bir elementi deyil. Çünki burada 10 var. Amma burada yoxdur. Deməli, S daxildir. Yəni, S A-nın A çoxluğu da yaza bilmərik. Bu yanlışdır. Amma A S-nin A çoxluğudur. Sonra S bəndinə baxaq. D tək ədədlər çoxluğu. Tək ədədlər çoxluğu hansıdır? 1, 3, 5, 7 vs. Bunu belə davam etdirmək olar ta ki 99-a qədər. Yəni 99 da tək ədədir. Çünki 2-yə bölünmür. Deməli, görürük ki, A çoxluğunun hər bir elementi yenə də D çoxluğunun hər bir elementidir. Çünki bunu davam etdirsək, orada 7, 9, 11, 11, 13 belə davam edilərdi. Amma bir şey var ki, burada 22 var, 44 var, 66 var. Bunlar cüt ədədlərdir. Cüt ədədlər, tək ədədlər çoxluğun A çoxluğu ola bilərmi? Əlbəttə ki, xeyir. Bunlar tamamilə fərqli çoxluqlardır. Deməli, A çoxluğu D çoxluğunun A çoxluğu deyil. Deməli, növbəti 6-cı testdə deyilib ki, 3, 4, 5 və 6 rəqəmlərin hər birindən bir dəfə istifadə etməklə yazılan 4 rəqəmli ədədlər çoxluğunun neçə elementi var? Əvvəlcə baxaq görək verilmiş 4 rəqəmdən neçə 4 rəqəmli ədəd yazmaq olar. Birincisi ilə 3456 özü. Sonra 3465. Sonra 3500. Daha sonra 3546. Yəni baxırıq burada əvvəlcə biz nə etdik? Olduğu kimi yazdıq. Sonra təkliklər və onluqlar mərtəbəsindəki rəqəmləri yerdən dəyişdik. Burada isə yüzüklər mərtəbəsindəki və onluqlar mərtəbəsindəki rəqəmləri yerdən dəyişdik. Belə dəyişməklə müxtəlif ədədlər almaq olar. Növbəti 3564. Sonra hansı olur? Ümumiyyətlə neçədən alınır? 3645. 3654. Göründüyü kimi 1, 2, 3, 4, 5, 6 alındı. Deməli, bir dəfə, yəni 3 rəqəmi əvvəldə gələndə 6, 4 rəqəmi müxtəlif ədəd alınırsa, deməli 4 halı baxdıqda biz 4 vur 6. Yəni 24. 24 müxtəlif 4 rəqəmli ədəd alaraq. Və həmin alınan çoxluğun neçə elementi olar? Təbii ki, 24 elementi olar. Qalan variantlarda özünüz yazıb yoxlaya bilərsiniz. Sonra ikinci bəndə baxaq. Deməli, ikinci bənddə bizə bir A çoxluğu verilmişdir. A çoxluğunun elementləri hansılardır? S, M,
Verilmiş hərflər çoxluğu ilə hansı sözləri yazmaq olar? Daha sonra mən, sim, sən, əsir. Bu sözlərinin, verilmiş sözlərinin hərflər çoxluğunu işarə edin və A çoxluğunun A çoxluğu olub olmadığını yazın. Deməli, bizim ikinci bəndimiz iki şərtdən ibarətdir. Birinci şərtdə deyilir ki, A hərflər çoxluğu ilə hansı sözləri yazmaq olar. Deməli, başlayaq əvvəlcə, hansı sözləri yazmaq buradan? Üç hərfli sözlərə baxaq. Mən, sən, sonra əmi. Daha sonra dörd hərfli sözlərə baxaq. Məni, səni, səni. Daha sonra hansı sözlər var? Hə, bir də ki, mis, sim. Üç hərfli sözlərə bunları da əldə etmək olar. Deməli, belə yazmaq olar. 1, 2, 3, 4, 5, 6, 7. Deməli, biz 7 dənə söz yazdıq. Sonra isə mən sözünə uyğun. Bunu adlandıraq, biz hansı çoxluğu ilə adlandıraq? Adlandıraq, M çoxluğu olsun. M çoxluğun elementləri olar M, M, Ə, M. Sonra ikinci sim adlandıraq S çoxluğu ilə. Elementləri S, İ, M. Sonra sən. Bunu da adlandıraq biz. Nəyə adlandıraq biz? Ta ki olsun B çoxluğu olsun. S, Ə, M. Növbəti hansıdır? Əsirdir, əsir. Bu da olsun bizə A çoxluğu. Yox, A biz işarə etmişdik. Olsun elə Ə çoxluğu. Elementləri Ə, S, İ, E. İndi alınan çoxluqları nə demişdik şərtdə? Hərflər çoxluğunu işarə edin və A çoxluğunun A çoxluğu olub olmadığını yazın. A çoxluğu. Yəni bu çoxluqların A çoxluğunun A çoxluğu olub olmadığını yoxlamalıyıq. Deməli, M çoxluğunun hər bir elementi A çoxluğunun hər bir elementidir. Deməli, M A-nın A çoxluğudur. Sonra, S çoxluğunun hər bir elementi həm də A çoxluğunun hər bir elementidir. Çünki S, İ, M, S, İ, M burada da var. Yazılıq S, A-nın A çoxluğudur. Sonra B çoxluğu da həmçinin hər bir elementi A çoxluğunun hər bir elementidir. B, A-nın A çoxluğudur. İndi gələk Ə çoxluğuna. Ə, S, İ. Deməli, bunlar A çoxluğunun elementlərdir. Amma R var burada. R. Deməli, R A çoxluğunun elementi deyil. Və yaxud da deyə bilir ki, A çoxluğunda N var, Ə çoxluğunda N hərfi yoxdur. Deməli, bu çoxluqlar ümumiyyətlə bir-birinin A çoxluqları deyil. Onu da yazarıq ki, Ə, A-nın A çoxluğu deyil. Bunu da biz yekunlaşdırdıq. Növbəti sonuncu, 7-ci nömrəli tapşırığa baxaq. Deməli, burada nə deyilir? Minayə Xalaqilinin Şuşada dincəldiyi illəri göstərən çoxluğu. Yox, əvvəlcə, Minayə Xala deyir ki, onların ailəsi 1976-cı ildən başlayaraq 14 il ərzində hər il yayı Şuşada dincəlirlər. Deməli, 7-ci nömrəli tapşırığımız 2 bəndən ibarətdir. A bəndə nə deyilir? Minayə Xalaqilinin Şuşada dincəldiyi illəri göstərən çoxluğu yazın. Bu çoxluğu biz adlandıraq A çoxluğu.
Demek 1976-cı ildən bu yana 14 il dincəliblər. Yazaq 1976, 1977, 1978, 1979, 1980, 1981, 1982, 1983, 1984, 1985, 1986, 1987, 1987, 1988 ve 1989. Hesaplayalım. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14. Yani 1976. ili dahil olmakla 14 ili biz burada gösterdik. Sonra B variantı ne dedi? B ve S çoğunluklarından hansı bu çoxluğun alt çoxluğudur? Yani B çoxluğu bize verdi. 1993, 1998, 1999. S çoxluğu verdi. 1981, 1984 ve 1987. Evvelce B çoxluğuna bakalım. B çoxluğunun her bir elementi, hem de A çoxluğunun her bir elementidir mi? Görürük ki, burada 1989'a kadardır. Ama burada 1993'ten yukarıdır. Demek ki B çoxluğu A çoxluğunun alt çoxluğu değil. Daha sonra S çoxluğuna bakalım. S çoxluğunun her bir elementi, A çoxluğunda her bir elementidir mi? Bəli, 1981 burada da var, burada da. 84 burada da var, burada da. 1987 burada da var, burada da. Deməli, S çoxluğu A çoxluğunun alt çoxluğudur. Növbəti isə 8 nömrəli tapşırıqdır. Onu da hər biriniz müstəqil halda araşdırma edib yazmalısınız. Yəni, orada verilmiş saytdan istifadə edərək, xalçaların növləri haqqında araşdırma edərək alt çoxluqları yaza bilərsiniz oradan da. İzlediğiniz için teşekkür ederim. Sağ olun.